Azərbaycan Respublikasının ümummilli lideri, bütün dünya türklərinin əvəzsiz şəxsiyyətlərindən biri, 20-ci əsr dünya siyasətində xüsusi yeri olan Azərbaycan dövlətinin yaradıcısı, müdrik siyasətçi və müdrik insan Heydər Əlizoğlu Əliyevin 14 iyulda hakimiyyətə gəlişi ilə Azərbaycan dövlətçiliyinin əsasını qoydu. Heydər Əlizoğlu Əliyev 1923-cü il may ayının 10-da Azərbaycanın Naxçıvan şəhərində anadan olmuşdur. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsində təhsil almış, lakin başlanan müharibə onun təhsilini başa çatdırmağa imkan verməmişdir. 1941-ci ildən Heydər Əliyev Naxçıvan Muxtar Respublikasının Xalq Daxili İşlər Komissarlığında və Naxçıvan Muxtar Respublikasının Xalq Komissarları Sovetində şöbə müdürü vəzifəsində işləmiş və 1944-cü ildə dövlət təhlükəsizliyi orqanlarında işə göndərilmişdir. Bu dövlət təhlükəsizlik orqanları sistemində çalışan Heydər Əliyev 1964-cü ildə Azərbaycan SSR-i Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədr müavini, birinci müavini 1967-ci ildə isə sədri vəzifəsində işləmiş general-mayor rütbəsinə qədər yüksəlmişdir. Həmin illərdə o Leninqradda xüsusi ali təhsil almış, 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsini bitirmişdir. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il İyul plenumunda Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilərək Sovet dövrünə uyğun olaraq Respublikanın rəhbəri olmuşdur. 1982-ci ilin dekabrında Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi Siyasi Bürosunun üzvü seçilən Heydər Əliyev SSR-i Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsini təyin edilmiş və SSR-in rəhbərlərindən biri olmuşdur. O, Dağlıq Qarabağdakı yaranmış kəskin münaqişəli vəziyyətlə bağlı SSR-i rəhbərliyinin ikiyüzlü siyasətinə etiraz əlaməti olaraq 1991-ci ilin iyulunda Sovet İttifaqı Komünist Partiyası sıralarını tərk etmişdir. 1990-cı ilin iyulunda Azərbaycana qayıdan Heydər Əliyev ilk əvvəl Bakıda, sonra isə Naxçıvanda yaşamış, həmin ildə də Azərbaycan Ali Sovetinə deputat seçilmişdir. 1991-93-cü illərdə Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri, Azərbaycan Respublikası Ali Soveti sədrinin müavini olmuşdur. Heydər Əliyev 1992-ci ildə Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilmiş təsis qurultayında partiyanın sədri seçilmişdir. 1993-cü il may-iyun ayında hökumət böhranının son dərəcə kəskinləşməsi ilə ölkədə vətəndaş müharibəsinin baş verməsi və müstəqilliyin itirilməsi təhlükəsi yarandıqda Azərbaycan xalqı Heydər Əliyevin hakimiyyətə gətirilməsi tələbi ilə ayağa qalxmışdı. Azərbaycanın o zamanki rəhbərləri Heydər Əliyevin rəsmən Bakıya dəvət etməyə məcbur olmuşlar. O, 1993-cü ilin iyun ayının 15-də Azərbaycan Ali Sovetinin sədri seçilmiş, iyul ayının 24-də isə Milli Məclisin qərarı ilə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirməyə başlamışdır. 1993-cü il oktyabr ayının 3-də ümumxalq səs verməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının Prezidenti seçilmişdi. 1998-ci il oktyabr ayının 11-də xalqın yüksək fəallığı şəraitində keçirilən seçkilərdə səslərin 76,1%-ni toplayaraq yenidən Azərbaycan Respublikasının prezidenti seçilmişdir. 2003-cü il oktyabr ayının 15-də keçirilən prezident seçkilərində namizədliyinin irəli sürülməsinə razılıq vermiş Heydər Əliyev cəhətində yaranmış problemlərlə əlaqədar seçkilərdə iştirak etməkdən imtina etmişdir. Azərbaycanın böyük oğlu, görkəmli dövlət xadimi, Azərbaycan Respublikasının 3-cü prezidenti, Ulu Öndər Heydər Əlizoğlu Əliyev 2003-cü il dekabr ayının 12-də Amerikanın Ohio ştatında Cleveland şəhərində vəfat etmiş, Azərbaycanda Fəxri Xiyabanda dəfn edilmişdir.